Powerlifting üzrə Avropa çempionatında Azərbaycanlı qadın idmançı Günel Talıbova 3-cü dəfə Avropa çempionu olub. 32 yaşlı Günel qadınlar arasında powerlifting idman növü üzrə beynəlxalq dərəcəli idman ustası, Azərbaycan yığma komandasının favoriti, dəfələrlə Respublika çempionu və rekordçusu, 3 qat mütləq Avropa, 2 qat mütləq dünya çempionatının, eyni zamanda bir çox idman turnirlərinin qalibi Heydər Əliyev Kubokunun sahibidir. Həmçinin o, powerlifting idman növünün tarixində və bütün federasiyaları üzrə ən yüksək rekordlarının sahibidir.